Salam əziz tamaşaçılarımız, ənənə boğçası efirdədir. Ötən buraxılışımızda biz sizə Biləsuvarın Cəbrayıl qəsəbəsində qız toyunu göstərmişdik. Bu dəfə də həmin ailənin oğlan toyunu sizə nümayiş etdirəcəyik. Biləsuvarın Cəbrayıl qəsəbəsində oğlan toyu. Toyunuz olmayıb deyəsən, nənə? Yox. Kaçmışsınız? Yox, yox. Atam minib getmişim. Canı, ən maraqlısı. Adətdəndir ki, bəy düşmür maşından, qız evində şirinlik istəyir. Cəbrayıllarda adət var, süt pulu. Gəlin ucunu açır, içərisində pul qoyulur və həmin pul anaya çatır. Artıq bəyin maşını hazırdır, bəziblər. Musiqin səsi bütün kəndi bürüyüb ki, bilinir ki, burada toydur, toy evdir. Necəsiz, müəllim? Çox sağ olun, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz, həmişə toylarda olasınız. Allah canınızı salamat eləsin. Xoş gəlmişsiniz bir daha. Qonaqlar gəlir. Sizə. Gəlir, yavaş-yavaş tədricən gələcəklər. Hər şey qaydasında. Bəyimizin atasısınız. Bəli, bəli, bəli. Bəyin atasıyam. Bəli. Keçək içəri görək. Buyurun. Xanımlar nə iş görür? Buyurun. Hansıdır sinir? Süfrə bəzədilib artıq. Soyuq yeməklər düzülüb süfrə. Necəsiz? Yaxşıyız, sağ ol. Nə iş görürsünüz? Nə bilim, düş hazır. Gəlin içində qeyri gətirməyə. Birdə. Birdə, birə qədər vaxtımız var ki, həm yeməklər çəkək, həm də gəlin ceyizlərini, gəlib də ceyizlərini, yeməkləri çəkək. 1, 2, 3, 4, 5, 6, 7, 8 qazan yemək. Bir dənə də yekə tas. Necəsiz? Necəsiz? Sağ ol, çox sağ ol, yaxşı. Nənəmizin yeri rahatdır, ha. Gəlim oturum yanınıza, necəsiz nənə? Çox sağ ol, xoş gəlmişsən. Həməşə belə, bizim bu qaşqınların, köşkünlərin, məcmur qaşqınların gəlib belə toylarına çıxasın. Xeyir olsun, xoşbaxt olsun, Allah bax, atasının, anasının ürəyindən nə tər keçir, hələ səsi gəlsin. Can. Bizim də nətər ürəyimizdən keçir, bu gəlin hələ bu evə yəyə dursun. Ta sağ ol, mən bundan başqa sözüm yoxdur, evdə çoxdur, qoca get danışdı. Bəlkə başqa sualım da var idi sizə. Nə, siz yeməkləri siz bişirirsiniz də, hə? Nə bişirirsiniz? Yemək bişiririk, dayıdala. Nəsi yeməkləri bişirirsiniz? Xaçlama bişiririk, soyutma bişiririk, dolma bişiririk, sağlığa, şirin şirin ye. Baxaq da. Və buğlamadır bu, hə? Buğlamadır, hə? Yenə bu da, hə? Var, orada var, dolma da var. Burada dolmadır. Kələm dolması sizdə dəbdir, hə? Xeyir işlərdə kələm dolması pişirilir. Siz aş pişirmirsiniz? Yox. Qız toyunda aş pişirmişdilər, qara ilə. Yox, burada böyün yemək bol idi deyən, çox idi deyən, bu səfər pişirmədik. Hə, ancaq buğlama, bir də ki, şey, dolma. Dolma, bir də soyutma. Bir də soyutma, kəbablar da yəqin ki, öz yeri. Kəbablar oradadır, lülətikə. Hə, lap yaxşı. Lap yaxşı, hələ hazır deyil, pişməyib dadına baxmayacaq. Birazdan gəlib dadına baxarıq. Dadına baxarsın. Necəsiz? Sağ ol, sağ ol. Ancaq göyərtişinə baxırsınız, hə? Hə. Bir nəyə olursunuz? Bibisi. Bəyin bibisisiniz? Əmsi yoldaşı. Hə. Nəyinədiniz, nə verdiniz bəyimizə? Nəm qolumuzdan nə çıxdı onu? Qolumuzdan? Əlimizdən nə gəldisi onu? Ancaq kömək işləri görürsünüz, sizin də ancaq hədiyəniz bu ola bilər toy evinə. Elə onunla yaxşı hədiyə yoxdur. Siz nəyə olurdunuz bəyimizə? Mən də əmsi arvadı. Əmsi yoldaşı. Bibisi də.
əmsi yoldaşı. Özünün doğma bibisi var. Ha, deyə bir o. O da bibisi odur. Hansı? Onun bibisi, atası başı. O xanım bibidir, hə? Ay bibi. Bibi, bibi, can bibi. Pulları çin, çin bibi. Necəsiz bibi? Sağ ol, xoşbəxtlik arzu edirəm. Oğullu qız da olsun, xoşbəxt olsunlar. Bəyimizin elə bir dənə bibisi var. İkidir. İki dənə, bəs o qısa mı? Biri buralardaydı, deyə o tayda olacaq. O tayda, gedək o biri taya da. Salam. Sağ ol. Nəyə olursunuz oğlan evinə? Qohumlarıyam. Uzaq, yaxın? Yox, yaxın, qızım bunların gəlinidir. Qızınız bunların gəlinidir. Burada soyutma, bu da toyuq soyutması. Yo, grill, grill, qızardı bunlar. Nə qədər göyərti var. Bu həyətimizin göyərtisidir. Həyətin göyərtisidir bunlar. Siz də deyəsən bibisiz, hə? Bəyimizin bibisisiniz. Kim göstərin? Allah xeyirli olsun, xoşbəxt olsun. Oğullu qız da olsun, qoşa qarısınlar. Ta nə dəyəkdir? Göyərtilər sizin həyətin göyərtisidir. Doğru. Almışsın? Ben almışıq. Niyə? Həyətdə kəndə çıxmır? Əmələ gəlmir. Siz nə olursunuz? Bibisi. Siz də bibisiniz, doğma bibisi. Yox əşi. Ögey yox. Dedi axı, iki dənə bibisi var. O da bibisi. Yox, dedilər ki, iki dənə bibisi. Sizi göstərilər, bir də ki, o biri bibisi. Mən də bibisiyəm. Oxşamışsınız, axı, bacısınız. Həm qızıyıq da, düzəyəm qızıyıq. Allah xoşbəxt eləsin, qoşa qarısın. Hərəniz bir göyərtinin ucundan tutmuşsunuz, orada da o bibi tut. Burada da siz, bibilər ancaq göyərti işinə baxır. Hə. Ooo, necəsən Cavid? Yaxşıyam, sağ olun. Çox sual verməyim də, salamatçılıqdır bəzi. Hazırsan artıq? Hazıram. De görün mənə, qızımızın adı Sara idi da, hə Cavid? Sara, Cavidlə nətər tanış oldu, nətər oldu bir araya gəldi. Onu toyda görmüşəm. Artı, haradaydı toy? Bizim qəsəbədən. Gəlmişdi sizin qəsəbəyə. Kimin toyudur? Sinif yoldaşının toyuna. Onun sinif yoldaşının toyu. Sinif yoldaşı bu kətdə, bu qəsəbədə qalır. Qəsəbədə qalır. Gördün orada xoşuma gəldi. Bəli, gördüm xoşuma gəldi. Və nətər oldu sevgi və ona nətər oturdu? Onlar orada məhvə qalsın. Məhvə yox, belə demək ki, deyəsən məktub yazdın, yoxsa sinif yoldaşından nömrəsini istədi? Yox, elə belə qabaq-qabağa. Göz qaş elədi. Göz qaşdan qabaq-qabağa. Yaxınlaşdım dedim ki, səndən xoşum gəldi. Bəli, deyirəm xoşum gəldi, o da biraz fikirləşdi. Oldu. Sənə o da sevgisini çatdırdı. Sonra cavabını aldım da. Sən getdin olan qəsəbəsində. Bəli. Nətər oldu, nətər belə də, necə deyim? Çünki istəm deyim. Qoy, məhrum qalsın da, çox da... Yekək istəm, bugün toydur, bütün el aləm, bütün kənd bilir ki, sizin toyunuzu daha nəyə məhrum qalsın bunun? Nə bilim, onu nə deyə bilərəm? Görüşürdünüz? Bəli, görüşürdük. Harada görüşürdük? Harun nədir bu qəsəbələrin? Sizin qəsəbədə yoxsa olan qəsəbədə? Özün qəsəbəsində. Olan qəsəbə. Çox sənin suala tutmuyum, biz tanıdım. Girək gəlimizin cezlərini çəkək. Bu, can, ey can, nənələr. Necəsiz nənə? Sağ ol. Can. Sağ ol, hoş gəlmişsin. Toyu, xeyir işi, nənələrsiz təsəvvür eləmək. Sağ ol, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Hoş gelmişsiniz, ay kızım. Allah xeyir eylesin. Geldiniz, uğurlu olsun. Ne bileyim, oğullu kız da olsun, yardımdan olsun. Geldiniz, yolları canımız kurban, ne diyeyim. Amin. Deyirəm, aranızda en büyük hansınızdır? Hı? Sonra kim? Neçə yaşınız var, nənə? 80. Maşallah. Bu evin neyi olursunuz, nənəsi? Nənəsi. Bəyimizin nənəsidir. Qocası. Adınız nədir nənə? Hamay. Tamara nənə. Hamay. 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 Nə qəşəy atdı. Birinci dəfə deyişdirəm. Hamay. Nə deməkdir ham? Hamayıl. Hamayıl. Həmayıl. Hə. Hə. Deyirəm Həmayıl nənə. O vaxt sizin toyda adət ənənələrlə indiki adət ənənələrdə fərq var? Yox. Ondakı ilə indiki, yaşı onda nə vardı? Onda heç nə yox idi. Elə bir elə. Toyunuz olmayıb deyəsən, nənə? Yox. Qaçmışsınız? Yox, yox, qaçmışsınız. Və nətər oldu? Onda toy olmurdu, ay baba. Toy olmurdu onda. Nə, sakit-sakit qoşulursunuz, gedirdiniz evə? Yox, yox. Atam minif getmiş.
canı, en maraqlısı. En maraqlısı da o da ata minib getirmiş. Özünüz çapırdınız yoxsa yoldaşınız da sizdir? Başını çəkirdilər. Başını çəkirdilər, hə. Üstünüzə qırmızı duvaq atmışdılar yoxsa? Hə. Nə gözəl, nə gözəl. Kişi ilə onda tanış oldunuz yoxsa ondan qabaq tanış olmuşdunuz? Onunla qabaq tanışıdıq, hə. Qohum idi. Nənə ürəyə getdi. Nənə, nə tərərdin? Siz xəbəriniz var deyəsən bunlar nə tərərə gedib, hə. Siz də baldızınız da, ləzzət eləyəsiniz. Başa dönüm, Allah xoşbaxt eləsin. Yar yanlardan olsun. Ondan oğullu qız da olsunlar. Başlar başına tutsun da mən ayrı şey bilmirəm. Gülürdüz nənə. Bu da onun danışığına gülürdüz. Bildim də xəbər olub ki, bu necə gətiriblər ərə. Bəs sizi də elə veriblər yoxsa? Mən yadıma düşün. Siz ay nənə, onu necə verdilər ərə, nənəmizi? Onları, onlar da mən tək gəlif ərə. Hamız mı nərə? Hamızdan, hamızdan. Hə. Az yenim. Yox, demiyəm. Başı atına gelmişim. Belə ən qəşəngi atmandı. Allah xoşbaxt eləsin. Amin. Yardanla eləsin. Oğullu qız da eləsin. Başlar tutsun bir-birinə. Mühüm İsmər arvad olsun bu evdə. Uşaq var nənəsi. Neçə uşağınız oldu? Hə, çoxdur nə. 9. Bu baldızınızla yola gedirdiniz cavan vaxtı. Hə, bəs niyə getmir? Yamandı. Yamandı o baldız. Yox, siz biraz yaman. Deyən olsun. Hə, bənə. Mən deyirəm, yəni yamandı onun önünə tər. Siz verib işıq verməz. Ben gedəndə balacıydı bu. Siz baxmısınız ona. Deyirəm, nənə, köhnədə nəyiniz var? Belə burada muncuq gördüm, belə qəşək. Muncuğunuz var. Köhnəşikdir, yadgar. Kim verib onu sizə? Yadgardı. Kim vermişdi? Xalamındır. Qarışında, nə, yadgar, mən yadgar görürəm. Köhnələrdən ancaq bu qalıb sizdə, hə? Və sizdə, nənə? Məndə heç nə. Məndə heç nə yox. Muncuqdan o vaxt nənələrdə qəşək göz muncuq. Heç nə yoxdur bizdə. Verməmişlər sizə o vaxt? Yox, verməyiblər. Hə. Hə. Qızıl papağımız vardı, boyun bağımız vardı. Hamısı qalıb kətdə balı. Yox, əsas odur canımız sağdır. Hə, məsələn, hə, canımız sağdır. Sizin neçə uşağınız var, nənə? Bizim. Sizin? 5-6. Sayın bilmir. Neçə uşaq var? Heç mən deməli bilmirəm. Bilmədiniz ki, neçədən uşaq dünyaya gətirmişsiniz? 8-di bala, 8-di. Sizdə bəs nənə? Məndə 7-di, başa adım. 7-di, 7-di. Aranızda qəhrəman ana yoxdur, hə? Yox. Nə olsun, mənim ki, həyliyəm. Deyirəm, nənə, ay nənə, bunlar danışdı. Üçü də atla gediblər də o vaxtı. Cəbrailin hansı kəndindənsiz? Mərcanlı, siz də nənə, Mərcanlı. Mərcanlı da dəb idi də, toy eləmirlər. Sadəcə gəlini sakitə ata mindirib gətirir. Yox, mən atla getməmişəm, maşınla gedirəm. Maşınla gedirəm. Məsələn, neçə uşağınız oldu nənə? 7. Neçəsi qız, neçəsi oldu? 3-ü qızdı, 4-ü oldu. Nəvə, nəticə var? Hə, varımdır, nəvəm də var, nəticəm də var. Nəticə yoxdur hələ? Yox, yazıq deyilə, 14. Niyə yazıq? Neçə yaşınız var idarə gedəndə? Vallahi bilmirəm, nəyə bilim? 15, 16. Ha, yox, 20 idi. 20 yaşınız var? Hə. Bəs siz, nənə, neçə yaşınız var idi gedəndə? 20 dan, 20. Siz də 20 yaşdan gedirdilər, hə? Hə, boşandım, hə. Siz iki bacısınız, hə? İki bacıyıq, hə, oxşuyuruq. Hə. Nənəmiz sarışındır biraz, rəngi, siz də biraz qara. Hə, mən qarıyım, dan. Siz iki bacı, iki qardaş olmuşuz. Yox, bircə qardaşımız olub. 7 də bacı olmuşuq. Ölvə, ikimiz durur. Sizdə nəvə nəticəniz var. Aranızda olanı var, kötücəsi. Yox, yox, yox. Ümumilikdə nə qədər nəvəniz var, nənə? Ha, nə bilim, neçə? Bircə nəticəm var, amma. Nəvələrinizin hamısını tanıyarsınız. Bilmirəm kimin neçədir, belə nəvə neçədir.